Auditoydan narahat olmayın. Olan neşbirisi neşbirinizin kohumu değil. Hem yerli değil olabilsin ki. Ama onlarda düzlüğü olacak. Niye? Çünkü Aytor'da ben bilirim ki jurnalistler var. Onlar da düzlüğü seven belli insanlar. Ses verme. Ses verme ve ilk ses vermede Hana'nın okeylerine bakırıq neçe denedir. On iki. Alkışlar xayiş edirik. 12 okey var. İndi görək Elvinin okeyleri ne kadardır. Buyurun. Vay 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 vay. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 26. Bəli, bu elə bir yarışmadır ki, hətta gözəlliyiniz belə sizə kömək ola bilmədi. Evsiya olsun. Bəli. Yenə də məni seçənlərə bəli. Təşəkkürümü bildirirəm. Bir də öpürəm. Üzüm düşdü. Bir dənə əgər mahnını kəsməsəydin. Bəli. Hazırım. Təşəkkür edirəm yenə də. Təşəkkürlər. Minnətdarım. Mən də çox şad oldum. Təşəkkürlər. Və Yusuf, buyur. Və növbəti raunda keçid alırıq. Səs vermənin nəticəsinə görə Elvin finala çıxdı. Bəli, davam edirik. Bizim indi ikinci raundumuz da sona yetdi. İştirakçını Auditoriya seçdi finala. Və indi üçüncü raundda iki nəfərdən biri finala gedəcək. İlk öncə bura gəlir. Vüqar Azəroğlu. Mən Vüqar Azəroğlu, 25 yaşım var, sahəm prodüserlər rejissorudur. Qara Oki verişinin anonslarını gördüm, deyim çox maraqlı gəldi, yox, qorxdum əslində oyunlardan, sadəcə 1000 manatı niyə də qazanmayayım. Zaman oxuyacaq. Ay xanım xanım, sən mənim, Əzrailim. Əzrailim. Çünki Əzrailim. Hə, eybi yox, eybi yox, eybi yox. Tək Əzrailimiz elə xanımlarımız olsun. Eləyiz onda, oyun başlasın. Üçüncü round, birinci iştirakçı Vüqar. Vüqar gəlsin və onu zülüm edən xanımlar da gələcəklər. Allah heç bir kişini mənim günümə qoymasın. Amin inşallah. Gəl əyləş görək. Gəl əyləş qardaş, gəl əyləş. Deməli, musiqi başlayan kimi siz işə başlayırsınız. Oxuyuruq. Necə oxuyuruq? Elə də oxuyuruq. Çalış mahnını kəsmə. Çünki auditoriya baxır. Mahnını kəsmək olmaz. Hansısa bir siz də işinizi yarımçıq görməyin. Tam olaraq görürük. Elə isə musiqi gəlsin. Buyur. Başlayın. Rəcəd oluruq. Ay qız sənə mailəm, boynunda həvə iləm, qız bay şirin olar, hər nə desən mailəm. Ay qız sənə mailəm, boynunda fərvə iləm, qız bay şirin sözün aldı mənim canımı. Şirin sözüm, nə bilim sözüm aldı mənim canımı. Mən sənə qurban, sevgili canan. Mən sənə qurban, sevgili canım. Ay xanım, xanım, sən mənim canım. Qadanı alım oldu mənim canım. Ay xanım, xanım, sən mənim canım. Qadanı alım oldu mənim canım. Əmlər, biblər rəqsə dursun. Ya Allah! Ay qız sənə mailəm, boynunda pərvaz ilə boz payı şirin olar, hər nə desən mailəm. Ay qız sənə mailəm, boynunda pərvaz ilə boz payı şirin olar, hər yaşım gözüm şirin sözüm aldı mənim canımı. Mən sənə qurban, sevgili canım, mən sənə qurban.
sevgili canan. Ay hanım hanım sen benim canım, kadını alım aldı benim canımı. Ay hanım hanım sen benim canım, kadını alım aldı benim canımı. Ben burada da ne cesaret ayrararım. Sabeske sıkmak var bundan sonra. Ya Allah. Ha. Yo aşağı eylemeydi ha. Vur, desmey lazımdır, desmey! Ayakma şaksa yok. Ben sana kurban, sevgili canan. Ay hanım hanım sen benim canım, kadını alım aldı benim canımı. Ay hanım hanım sen benim canım, kadını alım aldı benim canımı. Ay hanım hanım sen benim canım, kadını alım aldı benim canımı. Ay akıl akıl, ay akıl akıl, ay akıl akıl aldı benim canımı. Canımı, ay hanım, ay hanım hanım, ay hanım aldı benim canımı. Aldı benim kolumu. Və indi isə üçüncü raundun ikinci iştirakçısı gələcək və görək nə, nə baş verəcək. Cəmilə Tağızadə gəlir. Aha, köhnə dost, köhnə dost. Necə sən Cema, xoş gəldin. Mən Cəmilə Tağızadə, aktrisa, 27 yaşım var. Xarici kanallardan bu verilişi izləyirdim və həmişə arzum olub ki, bu verilişdə iştirak edeyim. Bir sözə demək istəyirəm ki, iki verilişin qalibi xanım olub. Üçüncü verilişdə isə mən özüm olacam. Odur ki, 1000 manatdan əliniz üzə bilərsiniz. Cema artıq həm aktrisa, həm aparıcılıq fəaliyyətindədir. Mən ona uğurlar diləyirəm. Uğurlar, uğurlar, uğurlar. Və ən vacib olan İndi nədir? Mahnı yaddadır? Belə də. Belə də olmaz. Deyir, səhərə qədər yatmamışam. Beşdə yatmışam. Səhərə kimi oturmuşam. Hansı mahnı idi o? Ağadadaş Ağayıbın Gönlüm Gəmin Eylət. Əgər o mahnını da belə gələ, oxusam, battın. Mahnını dəqiq oxumaq lazımdır. Çünki səndən öncə iştirak edən iştirakçı çox gözəl oxudu. Hazırıq? Hə. Üçüncü round, ikinci iştirakçı Cəmilə. Başladı! Oxumağa başlayanda. Dodağına gülüş qonub, gülüşünə qoşulmuşam. Gülüşünə qoşulmuşam, qoş olmuşam. Nə bir gözəl, nə bir gözəl! Oxuyuruq. Nə bir gözəl, nə bir gözəl. Ömrü günü xoş olmuşam, ömrü günü xoş olmuşam, xoş olmuşam. Könlüm gəmin eylər, dilim nəğmələr söylər, tək mənə bircə kəlmə sevirəm də. Könlüm gəmin eylər, dilim nəğmələr söylər, tək mənə bircə kəlmə sevirəm də. Dot, söylərəm. Okeyləri gəlsin.
Mən sizi alqışlayıram. İndi isə Cemanın okeyləri gəlsin. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19 dənə. 24 okeylə Vüqar finala çıxır. Cəmilə, can bacı, sənin bu günümü görməyəydim. Amma neynəmək olar? Belə olmalıymış. Sən çox cəsarətli, bu gözəl bir şeydir. Çox inatçı bir oyunçuydun. Alqışlayaq Ceymanım. Böyük məmniyyətlə bağrıma basardım amma mümkün deyil. Ya. Göstərirlər kadr axası. Bu qaçır onda dağıtır. Azər qardaş gəl bura. Yox, yox, get Ceyman, get. Və keçi dalırıq finala. Səs vermənin nəticəsinə görə Vüqar finala çıxdı. Mərdan, Elvin, Vüqar finalda qarşı-qarşıya.